Axşamınız xeyir olsun bir daha. Hörmətli əczaçılar, ümid edirəm ki, bugün yəqin burada iştirak edənlər, dinləyənlər hamısı əczaçılardır. Hamınızı salamlayıram. Özümü təqdim edeyim. Deməli, Yeganə Heydərova, pediatram, ixtisasca inteqrativ tibb həkimi və bioloji təbabət inteqrativ müalicə mərkəzində elmi şöbə yerləşir. Həmin elmi şöbədə HEL üzrə biotənzimləyici preparatlar, HEL preparatlarının biotənzimləyici preparatların nümayəndəsiyəm. Bugün sizə biotənzimləyici terapiya haqqında məlumat vermək istəyirəm. Açın, sesiniz gelmiyor. Slaytlarda değişir, normal değişir. Deməli, bugün tibb nə qədər inkişaf etsə də, diaqnostika üsulları nə qədər inkişaf etsə də, texnika inkişaf etsə də, nə qədər dərmanlar istehsal olunsa da, biz bilirik ki, uğurlu müalicə də çoxdur. Sözsüz bunu danmaq olmaz, amma hər bir həkim, hər bir əczaçı bilir ki, xronikləşən xəstəliklər də həddən artıq çoxdur. Xəstəliklərin cavanlaşması həddən artıq çoxdur. Müalicəyə tabe olmayan xəstəliklər həddən artıq çoxdur. Bütün bunlara görə, yəni bunlar bir zərurət yaratdı ki, 20 il, hətta 25 il bundan əvvəl bütün dünyada artıq alimlər müalicəyə inteqrativ tibb üsulları ilə yanaşmağa başladılar. Deməli, dünyanın bütün inkişaf etmiş ülkelerinde o slaydı bugün yerləşdirə bilmədim bura. Gələn dəfə yerləşdirərəm Allah buyursa. Deməli, dünyanın bütün inkişaf etmiş ölkələrində, Amerika Birləşmiş Ştatlarında, Almaniyada, İngiltərədə, Yaponiyada, axır vaxtlar Rusiyada inteqrativ tibblə məşğul olan universitetlər, institutlar açıldı və yaxud da ki, tibb universitetlərinin tərkibində inteqrativ tibb kafedraları yaradıldı ki, artıq tibb universitetini bitirən həkimlər inteqrativ tibb üsullarını bilmiş olsunlar və xəstələrə bu üsullarla müalicə etmiş olsunlar. Deməli, inteqrativ tibb nə deməkdir? Xəstənin sağlamlığı üçün, xəstənin deməli sağalması üçün tibbin bütün sübut olunmuş müalicə üsullarını özündə birləşdirir inteqrativ tibb. Onun lap birinci qolu, yəni onun başında akademik tibb durur. Tibb universitetində öyrəndiyimiz tibb durur. Yəni akademik tibbi dərindən bilməyəndə bu tibbin digər qollarının öyrənmək də mümkün olmur və ondan düzgün istifadə etmək də mümkün olmur. Yəni ən öncə akademik tibbi yaxşı bilib onu düzgün tətbiq etmək lazımdır. Bugün mən sizə məlumat verim. Bu deməli slaytda görürsünüz ki, əsasən inteqrativ tibbin 18 qolu var. Ən çox deməli istifadə olunan, tətbiq olunan 18 qolu var. Bunlardan bəzilərini biz çox yaxşı tanıyırıq. Mikrobioloji terapiyadır, dieta terapiyadır, fizioterapiyadır, psixoterapiyadır. Bundan demək olar ki, bütün həkimlər istifadə edir. Hətta bu sxemə baxanda biz bilirik ki, bütün həkimlər inteqrativ tibb həkimidir. Yəni onlar tək akademik tibbdən istifadə etmirlər. Amma bugün xəstələrin daha yaxşı sağalması üçün, şəfa tapması üçün inteqrativ tibbin digər qollarından da lazımi yerdə, yerindəcə lazımi istifadə etmək lazımdır. İnteqrativ tibbin qollarından biri biotənzimləyici terapiyadır. Deməli, ən böyük, yəni əvəz edilməz xəstəliyin müalicəsində daha yaxşı effekt əldə etmək üçün lazım olan qollarından biri biotənzimləyici terapiyadır. Hansı ki, bunun əsası 1800-cü ildə İngiltərədə qoyulmuşdu, Almaniyada 1848-ci ildən tətbiq olunur, Rusiyada 93-cü ildən, Ukraynada 95-ci ildən, Azərbaycanda isə artıq 2001-ci ildən həm tədris olunur, həm də
həkimlər tərəfindən xəstələrə təyin edilir. Biotənzimləyici terapiya baxımından xəstəliyin yaranması orqanizmdə hər hansı bir tənzimləmə mexanizmlərinin sıradan çıxması ilə bağlıdır. Yəni bu özünü tənzimləmə mexanizmləri normallaşmasa, o zaman xəstəliyin sağalmasından söhbət gedə bilməz. Burada belə bir sual yaranır ki, axı biz həmişə biotənzimləyici terapiya təyin etmirik, amma xəstə sağalır. Əlbəttə, xəstə sağalır ona görə ki, o biotənzimləmə mexanizmləri bizim orqanizmamızın təbii mexanizmləridir. Onlar, yəni tutaq ki, hər hansı bir infeksiyadır, bakterial infeksiyadır, biz antibiotik təyin edirik, mikrobu öldürürük. Və bu zaman o tənzimləmə mexanizmlərdə təbii olaraq normallaşır və sağalma gedir. Koronada bu özünü çox yaxşı yəni göstərdi. Koronaya tutulan xəstəyə, hətta yüngül simptomlarla başlayan xəstəyə də həkim müalicə yazanda söz vermirdi ona. Deyirdi ki, mən baxır orqanizmin cavab reaksiyasına. Görək necə reaksiya verəcək. Hətta bəzən deyirdilər ki, qoy 7-ci, 8-ci günü keçsin, görək ağırlaşma olur mu, olmur mu və s. Bu onu göstərir ki, orqanizmin özünü tənzimləmə mexanizmləri var. Özünün orqanizmin xəstəliyə cavab reaksiyası var. O deməli normal olarsa xəstəlik tam yaxşı sağalır, yaxud bu normal olmazsa uzun müddət çəkir sağalması, yaxud da ki xronikləşməyə gedir. Məhz biotənzimləyici terapiyanın məqsədi orqanizmin özünü tənzimləmə mexanizmlərinə dəstək olmaq, o mexanizmləri bərpa etmək və bu yolla da xəstəliyin daha yaxşı sağalmasına, daha müalicənin daha effektiv olmasına kömək etməkdir. Biotənzimləyici terapiyanın prinsipləri var, 6 prinsipi var. Mən vaxtı çox almamaq istəyirəm onu ilə biotənzimləyici terapiyanın klassik təbabətin fərqi üzərində sizə bildirim. Bunların fərqi nədir? Deməli, biotənzimləyici terapiya dediyimiz kimi özünü bərpa mexanizmlərinin bərpasına yönəlir. Yəni xəstəlik zamanı özünü bərpa və müdafiə sistemlərinin pozulmuş funksiyalarını bərpa edir. Klassik təbabət isə özünü bərpa və müdafiə mexanizmlərini zəiflədir. Biz bilirik ki, bu həqiqətən belədir. Yəni biz klassik təbabətsiz, akademik təbabətsiz keçinə bilmərik. Bu olmazın olmazı da, amma həqiqətən də o müdafiə mexanizmlərini zəiflədir. Məsəl üçün hər hansı infeksiyon xəstəliyi deyək də, bir sadə misal deyim. Bakterial infeksiyalarda biz antibiotik təyin edirik. Xəstəni o vəziyyətdən çıxardırıq. Amma antibiotik patogen flora ilə yanaşır, bizim normal floramızı da məhv edir və bu birbaşa immun sistem normal flora ilə bağlı olduğuna görə xəstənin immun sistemi zəifləyir, təzədən təkrar yoluxmaların sayı artır, təkrar-təkrar xəstələnmələrin sayı artır və xroniki vəziyyət yaranır. Yəni bu bütün həm əczaçılara məlumdur, həm də bütün həkimlərə məlumdur. Hətta bilirik ki, antibiotik içəndən sonra əczaçılar özü də çox vaxt bəzən həkim yazmayanda özü də mikrobioloji terapiya təyin edir, hansısa simbiotikləri verir ki, bunu da qəbul eləməlisiniz, yaxud da ki, disbioz əlamətləri yarananda, ishal yarananda, yəni o dəqiqə bilir ki, antibiotikin təsirindən normal flora məhv olubdur və ona kömək etmək üçün probiotiklər təyin edirlər. Biotənzimləyici terapiya xəstəliyin səbəbini aradan qaldırır. Demək, klassik təbabət əlamətləri aradan qaldırır. Düzdür, mən bununla həm razıyam, həm razı deyiləm. Hansı hallarda razıyam? Yəni tibb universitetində həmişə bizə öyrədilib ki, xəstəliyin səbəbi aradan qaldırılmalıdır. Amma o akademik tibb də yəni buna əsaslanır. Amma o halda ona əsaslana bilir ki, səbəb orada aydın olur. Məsəl üçün tutaq ki, streptokok anginasıdırsa, tonzillitidirsə, streptokok yaradıbsa, ona qarşı, ona uyğun, ona həssas antibiotiki təyin etməklə səbəbə qarşı mübarizə aparmış olur. Amma biz bilirik ki, xroniki xəstəliklərin əksəriyyəti
Polietiyolojiyada çox vaxt deyirik ki, səbəbi bilinmir. Amma biotənzimləyici terapiya nəzəriyyəsinə əsasən o səbəblər məlumdur. Ona görə də məhz biotənzimləyici terapiya ilə, biotənzimləyici preparatlarla o səbəbləri aradan qaldırmaq və xəstəyə yaxşı kömək etmək mümkün olur. O mənada deyilir ki, xəstəliyin səbəbini aradan qaldırır. Xəstəliyi deyil, xəstəni müalicə edir. Klassik təbabət xəstəliyi müalicə edir. Həqiqətən də nə qədər bizə öyrədilsə də individual yanaşılmalıdır. İndividual yanaşmağa da çalışırıq klassik təbabət cəhətdən. Amma elə hallar var ki, çox etiyoloji xəstəliklər var ki, orada artıq tam individual yanaşmaq mümkün olmur. Amma biotənzimləyici terapiya baxımından individual yanaşmaq mümkündür. Yəni orada xəstəliyin altı fazalı cədvəli üzərində yerləşdirilir. İndi bugün bunu burada sizə geniş danışmayacağım. Yəni mən sizin tələbinizi bir demək istəyirəm, bilmirəm. Ona görə chatda yazılmağını istəyərəm ki, yazasınız görüm sizin tələbiniz nəyədir, bu biotənzimləyici terapiyanın əsaslarını mı, müalicənin sütunlarını mı bilmək, yaxud hansısa dərman və ona dermanları bilmək, ona uyğun da növbəti webinarları hazırlayarım. Yəni xəstəliyi deyil, biotənzimləyici terapiya xəstəni müalicə edir. Gələndə dərman preparatlarına, yəni effektivliyini yuxarıdakı 3 mərhələ sütunda göstərildi. Biz deyirik ki, zərərsizdir, ziyansızdır. Biotənzimləyici terapiyanın prinsipindən də biri budur ki, zərər vermə. Amma zərər vermədən öncə bizə lazımdır onun effekti. Yəni effektivliyi yuxarıda göstərilən sütunlara görə çox yüksək effektivliyi var. Zərər verməməyi də ondan ibarətdir ki, bu preparatlar təbii tərkiblidir və təbii tərkibdən də əsas potensiallaşdırma, dolulaşma üsulu ilə hazırlanıbdır. Yəni xüsusi üsulla hazırlanıbdır. Yalnız bu üsulla kiçik dozalı preparatları əldə etmək mümkündür və bu kiçik dozalı preparatlarda orqanizmimizdə olan biokimyəvi maddələr miqdarında, bioloji aktiv maddələr miqdarında olduğuna görə onlar heç bir deməli orqanlarla, toxumalarla ya da digər maddələrlə qarşılıqlı reaksiyaya girmir və beləliklə də zərərli təsir göstərmir. Klassik təbabətdə istifadə olunan dərmanlar kimyəvidir və sintetik yolla alınır. Bir də müalicə zamanı yuxarıda dediyim kimi, yəni çox kiçik dozalı olduğuna görə müalicə zamanı digər orqanlar, toxumalar zədələnmir. Amma kimyəvi preparatlardan istifadə etdikdə sağlam orqan və toxumalar zədələnir. Bunu həkimlər qədər əczaçılar da bilirlər. Hər bir dərmanın içliyini açanda onun çoxlu əks göstərişləri, əlavə təsirləri yazılır. Yazılmadan da öncə, yəni biz bunu həyatda tətbiq edəndə xəstələrin üzərində görürük. Deməli, biotənzimləyici terapiya zamanı müalicənin 3 sütunu var: detoksikasiya, immun modulyasiya, bir də orqanların requlyasiyası, orqanların bərpası, regenerasiyası. Burada bu əsasən terapiya ilə məşğul olan həkimlərə dərsi keçilir bioloji təbabət klinikasında. Yəni detoksikasiya deyəndə, bu drenaj deyəndə, detoksikasiya deyəndə çox sadə görünür. Bəzən adi bir bitkini də götürürlər, deyirlər bu detoks edir. Amma biotənzimləyici terapiyanın drenaj detoksikasiyası elmə əsaslandırılmışdır, hüceyrə səviyyəsində təsir edir. Hətta onun seçimi vardır. Yəni biotənzimləyici terapiya baxımından xəstəliklər 6 fazalı cədvəl üzərində yerləşdirilir. O 6 fazanın 3 fazası yüngül xəstəliklərdə, 3 fazası ağır xəstəliklərdə. Hətta yüngül xəstəliklərdə istifadə olunan drenaj detoks sxemi ağır xəstəliklərdə istifadə oluna bilməz. Ağır xəstəliklərdə istifadə olunarsa müəyyən ağırlaşmalar, kəskinləşmələr verə bilər. Yəni bunun öz incəlikləri var. Ona görə bunun bioloji təbabət klinikasında ildə bir neçə dəfə, ay yarımlıq
tədris olunur. Bu tədrislər deməli inteqrativ tip kanalında, YouTube-da inteqrativ tip kanalında həmin mühazirələr yerləşdirilibdir. O mühazirələri də kimsə maraqlanırsa qoşulub onları da dinləyə bilər. Bugün mən əczaçılar olduğuna görə nəyi demək istəyirəm? Birinci mərhələsi deməli detoksikasiya mərhələsidir. Bu günümüzdə olduqca vacib bir məsələdir. Müalicənin vacib bir mərhələsidir. Yəni hər birimiz, yəni əczaçılar daha çox bilərlər. Hətta həkimlər qədər xəstələr onlara da müraciət eləyirlər, onlardan da soruşurlar. Əczaçıların sözünə çox inanırlar. Onlar yəqin bilirlər ki, xəstə bir dəfə gedir müalicə alır, gəlir bildirir ki, bir aydan sonra, 3 aydan sonra, 6 aydan sonra hə müalicəni aldım, 6 ay biraz babatlaşdım, yenə əvvəlki vəziyyətə qayıtmışam, yaxud əvvəlki vəziyyətdən də pis vəziyyətdəyəm, yaxud təzyiq dərmanını içir, özünüz görürsünüz, yəni müəyyən bir vaxtdan sonra həmin təzyiq dərmanı belə deyir xəstələr ki, artıq bu mənə düşmür, ya dozası artırılır, ya başqa bir dərman əlavə olunur ona, yaxud da ki dəyişdirilir. Yəni buna əczaçılar hər gün yəqin ki bunun şahidi olurlar. Bax bu detoksikasiya deyəndə burada təkcə bədənin toksinlərdən, şlaklardan təmizlənməsi prosesi deyil. Bu özü çok ciddi bir prosesdir və demək olar ki bütün müalicələrdə yer almalıdır. Nə üçün yer almalıdır? Çünki bugün bütün həyat tərzimiz, deməli toksinlərlə, orqanizmin toksinlərlə yüklənməsinin səbəbidir. Bütün yediyimiz, içdiyimiz, bütün stresimiz və s. Yəni əvvəl bu biotənzimləyici terapiya bundan əvvəl adlandırılırdı antihomotoksik terapiya. Yəni orada bunun da banisi Alman alimi Rikki-Vikti o xəstəlikləri toksinlərlə bağlayırdı. Toksin deyəndə o yəni konservantlar, ağır metallar və s. tək bunu nəzərdə tutmurdu. Yəni burada nəzərdə tutulur bütün xəstəlik törədən amillər toksin kimi nəzərdə tutulur və onun nəzəriyyəsinə görə nə qədər biz nə qədər toksin alırıqsa o qədər onu bədəndən ata bilməliyik normada. Bunu belə bir sadə misalda göstərim. Hamımız bilirik ki, kəskin böyrək çatmamazlığı yaranarsa, adi bir misal deyim, yaranarsa, məsəl üçün qısa bir müddət ərzində azot qalıqları ki, bədəndən atılmır, insan sidiyə çıxa bilmir, o beyni zədələyir və beləliklə komaya girir insan, o vəziyyətdən çıxarda bilməsələr ölümlə nəticələnir. Yəni bu toksinin, yəni atılmalı maddənin bədəndə qalmasının nə qədər ciddi olduğunu vurğulayır. Bu indi kəskin bir vəziyyətdir. Amma zaman zaman Rikki-Vikin nəzəriyyəsinə görə xəstəliklər ona görə yaranır ki, zaman zaman detoks orqanları yüklənir. Artıq biz qəbul etdiyimiz toksini yaxud bədənimizdə, orqanizmimizdə hüceyrələrin o fəaliyyəti nəticəsində əmələ gələn toksinləri bədəndən ata bilmədiyimizə görə onlar hüceyrə arası sahədə toplanıb qalır və buna görə də artıq müəyyən xəstəliklər baş qaldırır, yaxud da ki verdiyimiz müalicənin effekti olur. Bax bunu vurğulamaq istəyirəm. Yəni burada bütün əgər biz bilirik ki, bütün orqanlar hüceyrələrdən ibarətdir da toxumalar, orqanlar bir anlıq orqanizmi orqan toxuma şəklində yox, yalnız hüceyrələr şəklində təsəvvür etsək, bütün bu hüceyrələr hüceyrə arası və burada yazılıb ekstrasellülər matriks dediyimiz hüceyrə arası sahədə yerləşirlər, yaşayırlar. Yəni onların o hüceyrə arası sahə daim normada orqanizmin öz drenaj detoks orqanları vasitəsilə təmizlənir. Yəni qaraciyər, mədə bağırsaq, tənəffüs sistemi, dəri, böyrəklər, normal
normal işləyən insanda o toksinlər daim bədəndən atılır və hüceyrə arası sahə normal qalır. O insanlarda demək olar ki, sağlam insanlardır. Amma zaman zaman bu drenaj orqanları özü də yüklənəndə, deyirik, çox dərman içib qaraciyəri yüklənib, böyrəkləri yüklənib, qaraciyər zədələnib. Bu bilirik də bunlar müayinələr və s. nəticəsində yüklənəndə o hüceyrə arası sahə də bir-birindən elə bir nətər deyim, əlaqəlidir də. O tutaq ki, böyrəklər yaxşı, normal, tam indi kəskin demirəm, xroniki olaraq normal işləmirsə, qaraciyər normal işləmirsə, o hüceyrə arası sahədən lazımsız maddələrin atılması pozulur və hüceyrə bu bax bu şəkildə görünən zibil deposu deyilən sanki belə bir vəziyyət yaranır. Bax belə bir vəziyyətdə istənilən dərmanı hər lap belə güclü, lap belə yaxşı hazırlanmış, effektiv belə deyim, dərmanı da verəndə o gedib hüceyrələrə çata bilmir. Çünki dərmanlar hüceyrələrin reseptorları ilə təsir göstərirlər və hüceyrə arası sahə hüceyrəni qorumaq üçün bütün toksinləri, maddələri özündə toplayır, saxlayır və beləliklə bu zaman nə onun insanın qəbul etdiyi qida maddələri normal gedib hüceyrəyə çata bilmir, nə oksigen, nə də deyək ki, verdiyimiz dərmanlar. Bunu yəni klinikada biz aydın şəkildə görürük. Bir dəfə müalicə olur, yaxşı olur. Tutaq ki, lap allergiyası var. Gələn dəfə müalicə olanda artıq o dərmanlar ona təsir etmir. Bu çünki o dərmanları qəbul etdikcə o dərmanlar nəticəsində də yüklənir detoks orqanları. Bu orqanların həmin bu şəkildə də hüceyrə arası sahənin quruluşunu göstəribdir. Burada yəqin ki, aydın olur. Bax burada qan damarlarıdır, limfa damarlarıdır, venalardır, sinirlərdir. Hamısı hüceyrə arası sahədən keçib hüceyrəyə çatırlar. Nə qədər onun funksiyası yaxşı olarsa, sözün əsl mənasında təmiz olarsa, bir o qədər ora bütün maddələrin, hormonların, istər qida maddələrinin çatması, dərmanların normal gedib çatması mümkün olar və lazımsız maddələrin atılması da normal olar. Ona görə biotənzimləyici terapiyanın birinci mərhələsi drenaj detoks mərhələsidir. Məhz elə xəstə effektiv müalicənin də əvəz olunmaz bir sütunu drenaj detoksikasiya mərhələsidir. Sadəcə bu da bayaq qeyd etdiyim kimi düzgün aparılmalıdır. Mütləq həkim tərəfindən təyin olunmalıdır. Hər xəstədə, hər fazada olan xəstənin öz drenaj detoks proqramı var. Mütləq o proqram getməlidir. Yüngül xəstə üçün təkmilləşmiş drenaj, ya da ağır xəstə üçün bazis drenajın getməyi əksinə xəstənin vəziyyətinin kəskinləşməsinə də gətirib çıxara bilər. Bu gün mən əczaçılar üçün danışmak istəyirəm. Biotənzimləyici preparatların qrupları haqqında məlumat verəcəm. Bir də hər bir əczaçının rahatlıqla təyin edə biləcəyi xüsusi preparatlar haqqında məlumat vermək istəyirəm ki, onlar rahat bunu təyin edə bilərlər. Deməli, biotənzimləyici preparatların birinci tərkibləri haqqında məlumat verim sizə. Deyək ki, bunlar təbii tərkiblidirlər. Amma çox vaxt təbii tərkib deyən kimi bitki, insanların fikrinə bitki gəlir. Yaxud bitki də yox, bəzən deyirlər ki, ot tərkiblidir. Onu birinci vurgulamaq istəyirəm ki, çox komponentli preparatlarda tərkibləri bitki ekstraktları, heyvan orqanlarından çıxarışlar, steril mikrob kulturası, mineral maddələr, mikro elementlər və katalizatorlardan ibarətdir. Və hər bir
Deməli, komponent, burada hər bir komponent homeopatik dozadadır. Yəni, durulaşma, potensiallaşma üsulu ilə hazırlanır. Bu nə deməkdir? Hər bir komponentdən, məsəl üçün, istənilən bir komponentdən 1 milli həmin komponentdən götürülür, 9 milli də həlledici. Və yüksək təzyiq altında o həm durulaşdırılır, həm də yüksək təzyiq altında potensiallaşdırılır. Buna biz deyirik onluq potensiya, depotensiya deyilir. Desipotensiya, yəni baxsanız preparatların üstünə, tərkibinə görəcəksiniz ki, orada dozalar yazılıbdır. Məsəl üçün anginhelə tutaq ki, baxsanız görəcəksiniz orada yazılıb belladonna D4, Belladonna D6, məsəl üçün, yaxud digər Dulcamara D8, tutaq ki, bu cür yazılıb. Bu D onun dozasıdır. Biotənzimləyici preparatların dozaları milliqramlarla yox, deməli, potensiallaşma ilə hesab olunur. Deməli, biz tutaq ki, 1 milli götürdük ana cövhərdən, 9 milli götürdük həll edici, həll olunur, potensiallaşdırılır, bu olur D1. D2-ni almaq üçün D1-dən götürürük 1 milli və yenidən 9 milli deməli fizioloji məhlul ilə həll edilir, durulaşdırılır, bu olur D2. Və hər sonrakı özündən əvvəlkindən götürülür. Ona görə də bu kiçik dozalıdır. Durulaşma yolu ilə alındığına görə. Amma bunu əgər bu lazım olmasaydı, yəni bu üsul homeopatik üsulundan almaq, durulaşma potensiallaşma üsulu ilə dərman almaq lazım olmasaydı, sintetik üsulla alınardı bütün dermanlar. Amma iki cür derman hazırlanma var. Sintetik üsulla bir də durulaşma potensiyallaşma üsuluyla, məhz bunu ona görə durulaşma potensiyallaşma üsuluyla hazırlanır ki, bu deməli kiçik dozanı əldə edək. Bizim bədənimizdə bizi idarə edən maddələrin miqdarında əldə olunsun bu dərmanlar ki, həmin o orqanizmin öz regulyasiya mexanizmlərini işə sala bilsin, onları bərpa edə bilsin, regenerasiya edə bilsin və s. Biotənzimləyici preparatlar iki böyük qrupa bölünür. Kompleks preparatlar, bir də tək komponentli preparatlar. Kompleks preparatlar xüsusi preparatlardır, kompozitumlardır, bir də homakortlardır. Bugünkü webinarımızda mən sizə məlumat verəcəm xüsusi preparatlar haqqında. Xüsusi preparatlar nə deməkdir? Bunlar deməli kimyəvi preparatlara bir qədər yaxındır. Yəni onların durulaşması azdır. Adətən D1-dən D8-ə qədər olur. Yəni kiçik doza, kiçik burada kiçik potensiyadadır. Doza yox, kiçik potensiyalardadır. Kiçik potensiyallarda olmaq o deməkdir ki, onların içərisində maddə çoxdur. Yəni nisbətən kimyəvi dərmanlara yaxındır. Eyni zamanda xüsusi preparatlar simptomatik istifadə olunur. Hər hansı bir simptomları aradan qaldırmaq üçün istifadə olunur. Tez təsir edir. Bunu da vurğulamaq istəyirəm. Bəzən biotənzimləyici terapiya haqqında danışanda deyirlər ki, o geç təsir edir. Bu qətiyyən düzgün deyil. Yəni baxır xəstəliyə. Kəskin xəstəlikdirsə, təzə baş qaldırmış xəstəlikdirsə, təzə yaranan xəstəlikdirsə tez təsir edəcək. Amma uzun müddətin xroniki xəstəliyidirsə, əlbəttə ki, orada təsirdə söhbət getmir. Onun müalicəsi üçün müəyyən qədər vaxt tələb olunur. Çünki orqanizmin o tükənmiş, pozulmuş regulyasiya mexanizmlərini bərpa etməyə vaxt lazımdır. Ona görə bir qədər uzun çəkir. Bu akademik tibbdə də xroniki xəstəliklər tez, qısa müddətdə müalicə oluna bilmir. Orada da uzun müddətli, ömürlük dərman qəbul edirlər, ildə bir neçə dəfə müalicə alırlar. Yəni xroniki xəstəliklərdə biotənzimləyici terapiya ilə müalicə
baxır xəstəliyin dərəcəsinə, hansı fazada yerləşməsinə, o fazasına uyğun olaraq müəyyən müddətdə müalicələr aparılır. Deməli, tənzimləyici preparatlar ümumiyyətlə bütün formaları var. Əczaçılar hamısı bilir yəqin ki, ampula, damcı, tablet, şam, spreylər, həm bel və s. Burada dozalanma bəzən görəcəksiniz üstündə D8-ə qədərdir. Bəzən görəcəksiniz D8, D30 arasıdır. Bəzən də D30-dan çoxdur. Hər potensiyanın öz təsiri var. Kiçik potensiyalar fizioloji funksiyaları stimulyasiya edir, orta potensiyalar regulyasiya edir, yüksək potensiyalar isə uzun müddətli təsirə malikdir və psixoloji səviyyədə, sinir sistemi səviyyəsində təsir göstərə bilir. Biotənzimləyici terapiya hazırlanma qaydasını vurguladım. Əsas bunların deməli təsir mexanizmləri, onların tərkibindəki komponentlərin təsirindən asılıdır, komponentlərin topluluğundan asılıdır, yəni hansı orqana topluluğu var bu komponentin. Eyni zamanda onların deməli pozulmuş requlyasiya mexanizmlərinin bərpasına, orqanizmin özünü bərpa qüvvələrinin bərpasına yönəlmişdir. Eyni zamanda bütün deməli drenaj xüsusiyyətinə malik preparatlar var burada. Bir də orqanların regenerasiyasına təsir edən preparatlar var. Məsəl üçün hiperkompozitum preparatı var. Yəqin hər bir əczaçıya tanışdır. Onun tərkibində çox sayda komponent var. Hansı ki, qaraciyərin həm iltihabını götürür, həm də qaraciyəri bərpa etmək xüsusiyyətinə malikdir, regenerasiyasına kömək edir. Çünki eyni adlı komponentlər var tərkibində, həm qaraciyər, həm də ətraf orqanlar. Demək, preparatların təsirinə burada demək, ümumi drenaj detoksikasiya orqana təsir edən xüsusiyyətləri var. Bölünürlər ginekoloji, kardioloji, gastroenteroloji. Bu da tropluğuna uyğun olaraq bu cür təsir göstərirlər. Biokatalizatorlar var, immunmodulyatorlar var, birdən nazot preparatları əvvəllər daha çox idi, indi bəzi preparatların tərkibində qalıbdır. Biotənzimləyici preparatların qəbul qaydası qısa üstündən keçin. Bu qəbul qaydası da çox rahatdır. Demək olar ki, bütün preparatlar 0 yaşdan təyin edilə bilir. Bəzisinin içərisində yazılıb da 6 yaşdan yuxarı və s. Onlar da yəni uşaqlar üzərində tədqiqatlar olmadığına görə yazılır. Amma əslində bilən, istifadə edən, tanış olan bu preparatlarla praktik olaraq istifadə edən həkimlər bilirlər ki, bütün biotənzimləyici preparatlar, yəni helin bütün preparatları 0 yaşdan təyin oluna bilər. Heç bir əlavə təsiri, əks göstərişi olmayacaq. O da deməli qeyd etdiyim kimi hazırlanma qaydası ilə asılıdır. Çox kiçik dozada olduğuna görə nə digər dərmanlarla, nə digər maddələrlə, orqanlarla qarşılıqlı əlaqəyə girib mənfi əlavə təsirlər göstərmir. Bəzi preparatlarda ola bilər ki, nadir hallarda olsa da ola bilər ki, allergik reaksiyalar olsun. Amma mən inanırsız neçə illərdir, 15 ildən artıq da istifadə eləyirəm. Mən hələ bir dəfə də rastlaşmamışam allergik reaksiyası ilə, amma içliyində var, ola bilər ki, nadir halda olsa da rast gəlinsin. Yəqin pediatrlar və ginekoloqlar daha çox sevər biotənzimləyici preparatları, çünki zərər çox effektivdir. Mən birinci onu demək istəyirəm. Çox effektivdir və çox zərərsizdir. Heç bir zərəri yoxdur. Bu cəhətdən pediatrlar, ginekoloqlar çox sevirlər biotənzimləyici preparatları. Yeri gəlmişkən onu deyim ki, biotənzimləyici terapiyanı öyrənən həkimlər hamısı deyərdim ki, birinci öz ailələrində, özlərində, öz övladlarında bunu istifadə edirlər. İlk öncə istifadə edirlər və biz öz təcrübəmizdən görürük ki, bütün deməli nətər deyim, ailə üzvlərinə əksərən, əsasən istifadə edirlər biotənzimləyici preparatları.
Və əczaçılara da bildirmək istəyirəm ki, onlar da özlərinə, öz yaxınlarına istifadə etsinlər, effektlərinə baxsınlar. Bundan sonra onlara müraciət edən pasientlərə də rahatlıqla bunlar haqqında həm məlumat verə bilərlər, həm də təyinat edə bilərlər. Deməli, damcılar da çox rahatdır. 2 yaşa qədər 3 damcıdır, 2-6 yaşda 5 damcıdır, 6 yaşdan yuxarı 10 damcı gündə 3 dəfə yeməkdən yarım saat qabaq yaxud 1 saat sonra azca suya damızdırıb içizdirə bilərlər. Özləri də içə bilər, yəni uşağa da içizdirə bilərlər. Özləri yaxşı olar ki, ağızlarında 1 dəqiqə saxlayıb sonra udsunlar. Onda daha yaxşı mənimsəmə olur. Limfa miyazotda damcılar biraz fərqlidir. 2 yaşacan 5 damcı, 2-6 yaşda 8 damcı, 6 yaşdan yuxarı 15-20 damcı gündə 3 dəfə təyin olunur. Deməli, tabletlər 3 yaşa qədər 2-də 1 tabletkadan gündə 3 dəfə, 3 yaşdan yuxarı 1 tabletkadan gündə 3 dəfə yenə yeməkdən yarım saat qabaq və 1 saat sonra təyin olunur. Çox xahiş edirəm əczaçılardan homeopatik, yəni helin dərmanları yazılanda bu istifadə qaydasını ərinməyin, mütləq izah edin pasientlərə. Çünki istifadə qaydasından çox şey asılıdır. Onu düzgün istifadə etməyəndə effekti yaxşı alınmır. Ampulalarda 2 yaşa qədər 3-də 1 ampula, 2-6 yaşda 2-də 1 ampula, 6 yaşdan yuxarı 1 ampula həftədə 1-3 dəfə təyin olunur. Mən amma 2 yaşa qədər də 2-də 1 ampula təyin edirəm. Çünki ampulalarda kəskin dövrdə hər gün təyin oluna bilər yaşa uyğun doza, yaxud 1-3 dəfə yazılıbdır. Yəni 3 dəfə də təyin oluna bilər. Ona görə rahat olsun deyin, hər dəfə bildirirəm ki, deməli 6 yaşa qədər 2-də 1 ampula təyin olunur. İnyeksiya şəklində yarısını da səhərisi gün şprisə çəkib uşağın ağzına tökülsün yeməkdən yarım saat qabaq yaxud 1 saat sonra. Kəskin dövrdə həm damcılar, həm tabletkalar, həm ampulalar yaşa uyğun doza, deməli daha doğrusu damcılar və tabletlər yaşa uyğun doza 2 saat ərzində hər 15 dəqiqədən bir təyin olunur. Ampulalar isə yaşa uyğun doza gündə bir dəfə. Bu da çox vacib məqamdır. Bunu da çox xahiş edirəm. Xüsusən xüsusi preparatları verəndə. İndi sizə danışacağım xüsusi preparatları. Məsəl üçün angin hel verəndə, grip hel xəstəyə verəndə, ola bilsin ki, həkim yazmayıbdır. Yaxud siz özünüz təyin edirsiniz. Mütləq xəstəyə tapşırın ki, evə getdiniz, yemək yedi, bir saatdan sonra 2 saatin içində hər 15 dəqiqədən bir yaşa uyğun dozanı qəbul etsin. Məsəl üçün tabletka verirsiniz, angin 3 yaşa qədərdirsə, yarım tabletkadan hər 15 dəqiqədən bir, bu 8 dəfə eləyir. Tutaq ki, bunu səhər edibdir, gün ortanında tabletkasını qəbul edəcək, axşamında tabletkasını səhərsi gündən gündə 3 dəfə təyin edəcək, qəbul edir dərmanı. Elə o 2 saatin içində yaxşılaşmanı hiss edəcək xəstə. Yaxud tartafedril verirsiniz, tutaq ki, öskürək üçün dərmanı. Onu da yaşa uyğun dozanı 2 saatin içində 15 dəqiqədən bir verilir. Gün ortanın dozası da verilir, axşamın dozası da verilir. Bu gün ərzində elə bir eləyir 10 dəfə də birinci gün. Səhərsi gündən gündə 3 dəfə. Çata səsi eşitmirəm bildirirlər. Bilmirəm izah eləyən oldu ya yox. Siz kim səsi eşitmirsə aşağıda yəqin ki telefonda qoşulmuşsunuz. Aşağıda orada Wi-Fi yazılan yer var. Onun üstünə toxunursunuz, onda səs açılır. Bəlkə kimdəsə həmin problemdir. Şamlar da deməli iki Hel şirkətinin iki şamı var. Vibrokol, bir də Spaskuprel. Vibrokol 0-6 ayda 2-də 1 şam, 6 aydan sonra 1 şam gündə 2-3 dəfə təyin edilir. Şamlar xaladelnikə qoyulmur.
soyuducuya qoyulmur, qaranlıq yerdə saxlanmalıdır. Paskudel 3 yaşa qədər bir şamdan 2 dəfə, 3-6 yaşda bir şamdan gündə 3 dəfə, 6 yaşdan yuxarı bir şamdan gündə 5 dəfəyə qədər təyin edilə bilər. Amma bu vacib deyil 5 dəfə təyin edilməyi. Adətən 2 dəfə yaxşı kömək edir. Amma kömək etməzsə, kəskin ağrısı varsa 5 dəfəyə qədər istifadə edə bilərsiniz. Spreylər də nazal sprey Eforbium'da 6 yaşa qədər bir doza gündə 3-4 dəfə, 6 yaşdan yuxarı 1-2 doza gündə 3-4 dəfə təyin olunur. Amma bunu da kəskin dövrdə 7-8 dəfə istifadə olunmalıdır. Oral sprey də Vintel-dir. Onu da gün ərzində 10-12 dəfəyə, ilk gün 10-12 dəfəyə, sonra isə gündə 3-4 dəfə istifadə etmək mümkündür. Burada nə məlumat vermək istəyirəm sizə? Mən spesifik dedim, yəni xüsusi preparatlardan danışmaq istəyirəm. Məlumat vermək istəyirəm. İngistol preparatı yəqin ki, hamınıza məlumdur. Virus əleyhinə preparatdır. İki cür təsiri var. Həm immun sistemi modüle edir, həm də virusların replikasiyasını saxlayır. Təbii bir preparatdır. Nədir virus əleyhinə preparatlardan fərqi nədən ibarətdir? Tərkibində iki komponent var. Bu komponentlərin birgə təsiri nəticəsində T limfositlər tərəfindən deməli interferon sintezini yaxşılaşdırır, tənzimləyir və beləliklə də virusların artıb çoxalmasının qarşısını alır. Bütün virus infeksiyalarında göstərişdir. İstər yuxarı tənəffüs yollarının virus infeksiyaları olsun, istər hepatitlər olsun, papilloma virusu olsun və s. Yəni bütün bu interferon sintezini yaxşılaşdırdığına görə və biotənzimləyici preparat olduğuna görə, uzun müddət interferon sintezi normal qaldığına görə insanı virus infeksiyaları ilə yoluxmadan qoruyur. Gripel preparatı isə bu da deməli virus əleyhinə preparatdır, immun modüle edicidir, amma fərqlidir. Yəni tərkibinə baxsanız görəcəksiniz ki, İngistolda 2 komponent var, Gripeldə isə 5 komponent var. Gripelin üstünlüyü nədən ibarətdir? Yəni griplə gələn bütün xəstələrə özünüz rahatlıqla təyin edə bilərsiniz. Bunu həm simptomları aradan qaldıracaq, yəni qızdırmanı azaldır, əzəllərdə ağrıları götürür, tərkibindəki komponentlərinə görə öskürəyi azaldır, eyni zamanda ikincili infeksiyaya yoluxmanın qarşısını alır. Biz adətən virus infeksiyalarında antibiotik ona görə yazırıq ki, ikincili infeksiya yoluxmasın. Məsəl üçün, kroniki xəstəliyi olan insanlar var. Tutaq ki, grip olan kimi otiti baş qaldırır, yaxud da ki, pnevmoniya olur, yaxud da pielonefriti var, baş qaldırır. Məhz gripel preparatı ikincili infeksiyanın yoluxmasının qarşısını alır tərkibindəki laxezis komponentinə görə və buna görə sanki bir antibiotik kimi də təsir göstərir. Yəni bir dərmandan həm simptomların aradan qalxmasına, həm də ikincili infeksiyanın yoluxmasının qarşısını alacaqsınız. Eyni zamanda gripel deməli immun sistemini də modüle etdiyinə görə təkrar yoluxmaların qarşısını almış olacaqsınız. Bunun tropluğu tənəffüs yollarınadır. Tənəffüs yollarının virus infeksiyalarında çox effektiv preparatdır. Yəni bu gripoddan vəsairədən çox fərqlidir. Müalicəvi bir preparatdır. Qiyməti də özünüz bilirsiniz, münasibdir. Tərkibində 50 dənədir. Sadəcə bunu da yazanda mütləq ilk gün 2 saat içində hər 15 dəqiqədən bir 8 dəfə gün ortanın axşamında dozasını qəbul edəcək, səhərsi gündən gündə 3 dəfə yeməkdən yarım saat qabaq ya 1 saat sonra dil altına qoyacaq. Hamilələrdə istifadə edə bilər, 0 yaşdan uşaqlar da istifadə edə bilər və əczaçılar da rahatlıqla bunu təyin edə bilərlər. Hamilələrə də ilk gündən vermək olar. Niraxan preparatı haqqında məlumat vermək istəyirəm. Bilirəm ki, sakitləşdiricilər həddən artıq çoxdur. Bitki tərkiblilər də çoxdur, kimyəvi sakitləşdiricilər də çoxdur.
Neyraksan preparatı biotənzimləyicidir. Danışdığım kimi durulaşma, potensiallaşma yolu ilə hazırlanıbdır. Tərkibində 4 komponent var. Neyraksan preparatının çox sayda tədqiqatları var. Çox sayda insanlar üzərində aparılan tədqiqatları var. Hansı ki Neyraksan deməli nə edir bu? Tərkibinə baxsanız görəcəksiniz ki, passiflora var tərkibində, valerian sink var, avena sativa var, bir də kofe var. Bunun əsas birinci onu deyim ki, əsas bunun təsiri streslə bağlı olan əlamətləri aradan qaldırır. Yəni streslə bağlı olan yorğunluğu, streslə bağlı olan yuxusuzluğu aradan qaldırır. Bəzən deyirlər ki, tərkibində kofe var. Axı kofe deyirlər insanı oyaq saxlayır. Orada potensiallaşmasına baxsanız görəcəksiniz ki, orada deməli müxtəlif D-ləri kofe də D biraz yüksəkdir, digərlərində biraz aşağıdır. O onunla ona görə belə hazırlanıb ki, bu oyandırıcı və ləngidici neyromediatorların sintezini normallaşdırır. Bu yolla sinir sistemini sakitləşdirir. Bundan başqa limbik sistemə tədqiqatları göstərir ki, bunun limbik sistemə təsir göstərərək bu limbik sistem insanı stresə qarşı dözümlü edir. Eyni zamanda deməli hipotalamus, hipofiz, böyrək üstü vəz oxunu tənzimləyərək kortizolun miqdarını normallaşdırır qanda və beləliklə də insanı stresə dözümlü edir, belə deyək, bir sadə desək. Sanki stres keçirən insan gecə yata bilmir. Nəyin? O da necə deyim, belə tənzimləmənin pozulması ilə bağlıdır da. Yəni stres keçirən insanda kortizol çox ifraz olunur. Çoxdan betər uzun müddət qanda yüksək qalır. Adətən biz bilirik ki, kortizol səhər günortaya qədər ən çox səhər yüksək olur, günortaya qədər yüksək qalır. Axşama doğru azalır. Axşama doğru o azalır, melatonin, qaranlıqda melatoninin miqdarı çox ifraz olunur və beləliklə insan səhər durur özünü ayıq, gümrah, güclü hiss edir, iş qabiliyyəti yaxşı olur, gecə isə rahat yatır, normada. Amma stres zamanı biz bilirik ki, kortizola hətta stres hormonu da deyirlər. Stres zamanı, yəni bunlar hamısı tədqiqatlarla sübut olunub ki, stres zamanı kortizolun miqdarı axşama yaxın da orqanizmdə yüksək olur. Beləliklə o imkan vermir ki, melatonin normal ifraz olunsun, insanın yuxusu pozulur. Gecə yaxşı yatmayan, ya yatmayan yaxud da ki yatır amma səhər durur heç elə bil ki yatmıyıbdır. Gündüz yorğun olur. Bu yorğunluq ikinci bir stresə səbəb olur. Sanki özü bir stresə səbəb olur. Yenidən yuxusuzluq, yorğunluq, stres elə bil ki qüsurlu bir dövran əmələ gəlir. Bunu da vaxtınızı çox alsam da bunu da qeyd edeyim ki, mən özümə də bu tədqiqat çox maraqlı oldu ki, sübut ediblər ki, deməli insanı ən çox stresə salan vəziyyət o kiçik yorğun çatmamazlıqlardır. Ən çox da bunu əlaqələndirirlər cavan qadınlarda, yəni kiçik uşaqları olan, işləyən və s. onlar üzərində yoxlayıblar ki, deməli biz adətən düşünürük ki, insan hansısa yaxın adamın itirəndə çox güclü stres keçirir, nişanlısından ayrılanda çox güclü stres keçirir və s. Bu özü də stresdir, amma sübut ediblər ki, bu stres daha tez aradan qalxır. Nəinki insanın o gündəlik problemlərinin yaratdığı stres, gündəlik gah qazı gəlmir, gah işığı gəlmir, yaxud o qazın pulunu ödəməyə pul çatmır, yaxud işləyir, uşağı məktəblidir, məktəbə aparmalıdır, dayıya etibar edə bilmir. Yəni bu cür xırda-xırda streslər müəyyən olunub ki, hipotalamus, hipofiz, böyrək üstü vəz oxunun tənzimləməsini pozur, kortizolun uzun müddət qanda yüksək qalmasına səbəb olur və bu da çox böyük xəstəliklərə gətirib çıxarır. Şəkərdən belə, qan təzyiqindən, mədə xorasından əsasən də daha çox özünü büruzə verir, keyfiyyətsiz yuxuyla.
Sanki insan yatır, amma səhər durur, özünü narahat, yuxusuz hesab edir. Bax bu halların dermanı Neyraksandır. Neyraksan kortizolun miqdarını azaltmaqla, uyandırıcı və ləngidici neyromediatorların sintezini yaxşılaşdırmaqla sinir sistemini sakitləşdirir, insanı stresə dözümlü, daha doğrusu stresi idarə etmə qabiliyyətinə malik olmağa kömək edir. Ona görə də bu cür şikayətləri olan pasientlərə rahatlıqla Neyraksanı təyin edə bilərsiniz. Anginhel preparatı haqqında da məlumat verim. Bilirsiniz ki, tonzillitlər üçündür. Yəni əsas o məqamını vurğulayım sizə ki, angina biz bilirik ki, elə də yüngül bir xəstəlik deyil. Yəni əsas streptokok anginasının çox ciddi ağırlaşmaları olur. Ürəkdə ağırlaşma verir, böyrəkdə ağırlaşma verir, glomerulonefrit verir, revmatizma verir və s. Yəni əslində strepta test olunmalıdır. Streptokok anginasıdırsa mütləq antibiotik təyin olunmalıdır. Bunun yəni hər bir həkim bilir. Bu belə olmalıdır. Amma anginhel nə edəcək bu halda? Ümumiyyətlə streptokokla bağlı deyilsə, qrip zamanıdırsa, yəni antibiotiksiz də anginhel yaxşı kömək edəcək. Amma əgər lap streptokok mənşəlidirsə, orada da anginhel və limfomiazotun yeri bir mənalıdır, mütləq olmalıdır. Nəyə görə? Çünki biz bugün antibiotiki veririk, o immun sistemi zəiflədir, bir neçə müddətdən sonra təzdən residivlər yaranır, hər soyuq su içəndə, qrip olanda və s. angina baş qaldırır. Burada əczaçıların bilmək istəyərdim bunu bilsinlər ki, anginhel və limfomiazot ikisini bir yerdə təyin etməklə yerli badamcıqların həm ödemini götürür, hipertrofiyasını götürür, yerli immunitetini yaxşılaşdırır, orada lizosim sintezini yaxşılaşdırır və yenidən yoluxmaların qarşısını alır, əməliyyata getmənin qarşısını alır. Yenidən o tonzilitin ki ağırlaşmaları olacaq, onların qarşısını almış olur. Anginhelin tərkibində 7 komponenti var. Niyə? Onun bir komponenti deməli heparsulfuris var tərkibində. Ona hətta belə deyirlər ki, bu cərrahın lanseti adı verilib ona. O lakunaların içində olan irincikləri sanki o lansetlə təmizləyir. Yəni anginhel qəbul edəndə bütün o irinciklərin açılıb tökülməsinə, xaric olmasına kömək edir. Eyni zamanda bəzən görürsünüz ki, müraciət edirlər. Əczaçıya da mən bilirəm ki, çox müraciət edirlər ki, uşaq tez-tez angina olur. Müalicə alır, hər dəfə gedirəm, iynə vurulur, antibiotik içir, amma elə hey angina olur. Bax, o halda rahatlıqla anginhel və limfomiazotu profilaktik də verə bilərsiniz. Yəni tutaq ki, antibiotiklə müalicə alıb da, amma valideyn narahatdır ki, müalicə almağına baxmayaraq, yaxud da elə resepti gətirib baxırsınız ki, antibiotiki var, yanında anginhel və limfomiazotu rahatlıqla verə bilərsiniz. Bilin ki, xəstəyə çox böyük yaxşılıq etmiş olasınız. Uzun müddətdir remissiyalar alınacaq, residivlərin qarşısı alınacaq və ağırlaşmaların qarşısını almış olacaqsınız. Bunu da eyni qayda ilə kəskin dövrdə 2 saat içərisində, sonra isə gündə 3 dəfə təyin olur. Nəyi demək istəyirdim? Bəzən görürsən valideynlər gəlir ki, uşağın ağzından pis qoxu gəlir. Yəni tez-tez angina olandısa, diş ətində problemi olandısa, bunu da bir soruşmaq lazımdır. O problemlərlə bağlıdırsa, anginhel preparatı orada da çox yaxşı kömək edər. Çox yaxşı olar ki, limfomiazotla bir yerdə olsun, çünki limfomiazot tək limfa düyünlərinin böyük olması üçün deyil, yeri gəlmişkən deyim, bayaq şəkildə də göstərdim, hüceyrə arası sahənin o zibil deposu göstərmişdi. Bax, onun təmizlənməsində bir nömrəli dərman limfomiazotdur. Əslində limfomiazot hər bir, düşünürəm ki, hər bir reseptdə, hər bir xəstəlikdə limfomiazot reseptin içində olmalıdır. O hüceyrə arası
mühiti təmizləyir və bizim verdiyimiz kimyəvi dərman da tez təsir edir. Hətta o zaman kimyəvi dərmanın da dozasını azaltmış olur. Bəzən hətta necə deyim, təzyiqi olanlar və s. limfa miyazotu bir müddət qəbul edəndən sonra daha tez təzyiq dərmanına tabe olduğunu özləri vurğulayır. Bu belə vinsil preparatı haqqında da məlumat verim. Deməli, sprey şəklindədir. Bunun da əsas göstərişi tonzillitlərdə də yaxşı effekt verir, anginalarda da yaxşı effekt verir. Mənim çox xoşuma gələn bir göstərişi var, faringitlərdir. Əzab verici quru öskürəklər, hansı ki avtobusa minəndə qəfildən avtobusa, marşruta, maşına qapalı bir yerə girəndə baxırsan ki öskürək tutur, gecə yatanda öskürək tutur, hətta öskürmək istəməyəndə gözündən yaş gəlir, boğulma verir və s. Bax bu hallarda vinsel çox yaxşı kömək eləyir. Yəni faringitlər də çox yaxşı kömək eləyir. Ağız boşluğunun selyiq qişaların iltihabında, məsəl üçün protez qoyanlarda, yaxud breket qoyanlarda baxırsan ki diş ətində narahatlıq yaranda, ağrılar yaranda, ağız içində tez-tez uçuqları olan, xorası və s. əmələ gələnlər vinseli istifadə edə bilərlər. Çox yaxşı effekt verəcək. Eyni zamanda da əlavə təsiri, əks göstərişi yoxdur. Hamilələr də istifadə edə bilər, süd verənlər də istifadə edə bilər. Düzdür, içliyində uşaqlarda 6 yaşdan yuxarı yazılıb, amma 6 yaşdan aşağıda heç bir zərəri yoxdur. Sadəcə problemli valideynlərə bilin ki, içində 6 yaşdan deməli aşağıdır. Eforbim haqqında da məlumat verim. Bugün bitirək. Ben de suallarınızı hiç okuya bilmedim. Suallarınız varsa verin ya teklifleriniz varsa verersiniz ona uygun hazırlayarım webinarı. Eforbium kompozitum burun spreyidir. Bunun da üstünlüğü nədir onu vurgulamaq istəyirəm. Yəni burun spreyləri həddən artıq çoxdur. Biz bilirik ki, naftizin qrupunu uzun müddət istifadə etmək olmaz. Hormonal tərkibləri uzun müddət yaxud tez-tez istifadə etmək düzgün deyil. Amma çox istifadə olunur. Eforbium kompozitum bitki və mineral tərkiblidir. Deməli, Eforbium kompozitumunda çoxlu tədqiqatları var. Həm virus əleyhinə təsir göstərir, həm interleykinləri, iltihab törədən interleykinləri azaltmaqla selyiq qişanı bərpa edir. Beləliklə də həm burun tənəffüsünü yaxşılaşdırır, həm də simptomları aradan qaldırır. Nəyi vurgulamaq istəyirəm? Tez-tez rinit olanlar, yaxud qaymarit olanlar. Adətən qaymarit nədən yaranır? Selikli qişanın virusa cavab reaksiyasından yaranır da. Orada elə bir virusa qarşı virus zədələyir selikli qişanı, belə deyək, iltihaplanır, şişir, böyüyür, Haimer boşluğunu tutur, yaxud digər cibləri tutur və beləliklə də sinusit yaranır. Bu gün də qaymarit yox, sinusit deyirlər ümumiyyətlə, bütün ciblərdə. Hətta deyirlər, bir cibdə problem varsa, deməli, digər cibdə də problem var. Nəfəs alma çətinləşir, burun tutulması olur, baş ağrı verir, oksigen çatmır, burunla nəfəs ala bilmir və s. Bax, bu hallarda Eforbium kompozitumu rahatlıqla təyin edə bilərsiniz. Bəzən ola bilsin deyərlər ki, vuran kimi burnum açılmadı. Hətta bəzən deyərlər ki, elə bil bunu vurdum, burnum daha da tutuldu. Bu halda narahat olmayın. Hətta bəzən istəyirsiniz, özünüz əvvəlcədən məlumat verə bilərsiniz ki, bu müalicəvidir. Bu iltihabı orada götürməklə, selyiq qişanı bərpa etməklə burun tənəffüsünü bərpa eləyir. Ona görə müəyyən qədər vaxt lazım olur. Bəzən olur ki, birinci gün burun açılmır. Amma ikinci gün, səhərsi gün həm burun yaxşı açılacaq, həm burunun, yəni nəfəs almaq, tənəffüs, həm axıntı azalacaq. Eyni zamanda tez-tez xəstələnmədən qoruyacaq insanı.
Hətta körpə uşaq, balaca uşaqlara, körpə yox da, bağçaya gedənlər, məktəbə gedənlər gəlirlər, müraciət edirlər ki, uşaq tez-tez xəstələnir. Nə edim ona? Engistolla eforbiumu təyin edə bilərsiniz. Bu müalicəvi bir burun spreyidir. Həm burun sehli qişasını, yerli immunitetini yaxşılaşdırmaqla, makrofaqları, oradakı immun hüceyrələri aktivləşdirməklə virusa yoluxmanın qarşısını alır. Eyni zamanda selülit qişanı bərpa etməklə allergenlərin də daxil olmasının qarşısını almaqla müəyyən qədər allergik problemlərdə də kömək etmiş olur. Amma əsasən virus mənşəli rinitlərdə, sinusitlərdə çox yaxşı kömək edir. Və uşaqlarda o selülit qişanı bərpa elədiyinə görə təkrar-təkrar virusa yoluxmanın qarşısını alır. 2 qutu təyin edin, qəbul eləsin, gündə 4-5 dəfə püskürtsün burnuna, ingistol da qəbul etsin, valideynlər özləri necə deyim, minnətdarlıq edəcəklər ki, uşaq daha tez-tez yoluxmur xəstəliyə. Bunlar xüsusi preparatlardır, yəni xüsusi biotənzimləyici preparatların, HELP preparatlarının xüsusi qrupuna aid olan preparatlar çoxdur. Bir qismi haqqında da gələn dəfə məlumat verirəm. Bugün elə bilirəm uzun oldu. Ümid edirəm ki, yorulmadınız.